Dün demiştin ki Füzuli mənə qurban olsun. Sənə qurban olayım. Yenə nə ehsandır bu? Bu ömür gün naxışına həvədir dünya, bu getgəllər də bazarına dəvədir dünya. Həyatın çox qəribə qanunları var və ədalətli qanunu var. Bir insan dünyasını dəyişirsə, mütləq ondan əvvəl biri doğulur. Gəldim ki, deyəm zamandır bu yad, göy atlı gidi. Mənə gəl ki, həyatın siyasəti olmamalıdır. Sizcə hamı siz danışdığınız dildə danışırsınız nə? Mənə gəlir ki, sizin diliniz çox fərqlidir. Yo, mən belə rahat adam olmuşam. Sən bunlarla niyə danışmırsan? Bunlara düşmüsən mənim üstümə. Ümumiyyətlə, özünüz də yəqin bacarırsınız da. Yalanla belə dəm tuta bilirəm. Burada nəsə dəm tuta bilər indi. Dəm də tutacaq, hər şeydə. Dəri dəvədir bunlar. Aha, bəli. Bilirsiniz, bu hesab elə çıxdımadır. Bu saxlayır. Aha, məsələn, bəli, biri məndədir. Biri məndə. Məsələn, bu. Bu şotdur bu. İndi şükür Allaha bunu itiriblər. Bu yoxdur, bunun yerinə bir dənə yekə qazan qoyublar, belə olur. Bu hara? Görsən, adamın oynamağı gəlir. Bu Azərbaycan dilini koruyanların ilə birincisi dilçilər. Bizə bugün nitq mədəniyyəti yox, təfəkkür mədəniyyəti lazımdır. Hansı yoxluğun daha çox çəkilir bugün? Dünyada hələ mən susar adam görməm. Elə ədəbiyyat var ki, orta məktəbdə öyrənilməlidir. Elə ədəbiyyat var ki, çox yuxarıdır. Aydındır. Elə ədəbiyyat var ki, heç vaxt öyrənilməyir. Yaxşı, zəhmət, götürürüm sözümü. Hə, bu məsələ həll olundu. Ağam Rəsəm, gəl sizinlə də davam eləyək. Doğrudan da elə fikrinizə qüvvət olaraq, elə Aşıq Ağam Muradın da sizin də Şirvan o torpağı Azərbaycan ümumiyyətlə öz ziyalıları ilə, öz sənət adamları ilə Azərbaycan mədəniyyətinə, bütövlükdə incəsənətinə çox böyük tövbələr verib. Yəni, bu həqiqətdir. Bəzən aşılıq sənətini düzdür deyirlər, yaşı 9-cu əsrdən Dədə Qorquddan, Qopuzdan başlayır. Amma hər halda Sovetlər dönəmində bir balaca o keçid dövründə də bu sənətdə kifayət qədər laxlamalar belə deyək də, yaratdı. Amma bir təhsil ocağı olaraq 46-cı ildə mən səhv eləmirəmsə də, hə, öz özülünü qoydu bu məktəb, yəni aşıqlıq məktəbi. Buyurun, Ağa Murad Məhəmməd, sizlə davam eləyək. Hər halda bugün Aşıq Məhəmməd Ağanın davamçıları varmı? Biz bir qədər bu barədə danışacağıq və onun yarımçıq qalan dastanı varmı, yoxmu? Dastanlarından söhbət açacağıq. Buyurun, Ağa Murad Məhəmməd. Thank you.
Gözəlimdə yobanda mən, gözəlimdə yobanda mən, gülbahar sevmişəm, gülbahar sevmişəm. Tutan bir həvəsdən göy çəməndə bulaq üstəm, göy çəməndə bulaq üstəm, kamanı tar sevmişəm, ey kamanı tar sevmişəm. Sevgi dolu dastanım, sinemde yurt salam, telli sazım var. Könül verip sevmişem bu sənəti. Sazdır, sözdür, her aşığın serveti. Mənə yaddır bu dünyanın zülməti. Aylı gecem, günəşli gündüzüm var. Cavan aşığıyam mən bu elləri. Ayrıcında dayanmışam yollarım. Hələ açılmamış könül dastanım, deyilməmiş neçə-neçə sözüm var. Məmmədağa deyir, coşsun ilhamım, vətənimdir hər ümidim, cümanım. Sazla, sözlə bu elləri dolanım, neçə-neçə oymaqlarda gözüm var. Aşıq Məmməd olsa əsirgənərəm, minin də elimə qurban eylərəm. Mənə qonaq gəlsə min vətən oğlu bağrımın başında mehman eylərəm. Ya dəllər bir gülüm budağın əysə,
bir mənsun körpənin xətrinə dəysə, vətən dostlarımla verib səssəsə, min söhbət eylərəm, dastan eylərəm. Aşıq Məmməd ağa hər gün saz salır, toy bayram çoxalır, hələ az salır. Gün bə gün avazım göyə ucalır, girib məclislərə cövlan eylərəm. Bəli, Məmməd ağa belə Məmməd ağa idi. Aşıq Məmməd ağam özünə məxsus. Və çox sağ olun, minnətdarıq, gözəl müşahidə özünə, görə təşəkkür edirik bizim dəyərli balabamızdan. Özünə tələbkar sənətkar olub. Ha, əsas budur, sənət aləmdə bu o, çox əsasdır. O, bu il oxuduğu bəli. Mahnını gələn il təkrar etməz. Repertuarı həmişə təzələnirdi. Ona görə ki, o çox insanlarla yaxınlıq edirdi. Şairlərlə, ədiblərlə, ədəbiyyat incəsənət xadimləri ilə. Xalq şairi Məmməd Arazla, Əlfi Qasımovla, Nəbi Xəzri ilə, Adgözəl Qəmbərovla, Nüsrət Gəzəməli ilə və s. Mən əvvəlki fikrimdə də vurguladım ki, Aşıq Məmməd ağanın səsi qeyri-adi bir səs olub. Düzdür, Şirvanda böyük sənətkarlar çox olub, lakin fərqli səslər az olub. Və bu səs haradasa sənətkardan bacarıq talant tələb edirdi. Doğru, doğru. Bu bacarıq, bu talant da Aşıq Məmməd ağada var idi. Dədə Ələsgəri özünə ustad hesab edirdi mənim bildiyim qədərilə, amma Aşıq Abbasın məsləhəti ilə, yəni ilkin dövrlərdə onun təkidi ilə, istəyi ilə bu sənətə gəlmişdi. Bu nağamrat mənəsə deyəcəyiniz var. Qızı fondunda olan 20-dən artıq sənət nümunələri, sənət inciləri Aşıq Məmməd ağanın hamısının onun elə Allah Teala elə bir ilham, elə bir istedad vermişdi ki, ilk ağzını açmaqla cəmaati məftun eləyirdi, valeh eləyirdi. Məmməd ağa elə bir xoşbəxt sənətkar idi. Və kitabda gedib ixtisarla, bu mən onun bəli. Sənət dostu Ağapaşa Xəlilovdan derdi ki, dedim çox uşaq idim, onun danışığı necə idi? Derdi ki, danışığı oxumağından da gözəl idi. Derdi ki, aşıqlıq sənəti Azərbaycan xalqının mədəni həyatında özünə yer tutan görkəmli bir sənətdir. Nəcib ənənələri həyatı qüvvəyə malik olan bu sənət indiki dövrdə də estetik tərbiyə vasitəsidir. Təsadüfi deyildir ki, onlara şifahi xalq ədəbiyyatının təbliğatçıları deyirlər. Sinə dəftər aşıqlar uzun illərdən bəridir ki, xalq dastanların, xalq mahnıların yaşatmış, yaratmış, hal-hazırda da yaşadırlar. Yaxşı səs, yaxşı ifaçılıq bu sənətin əsas şərtlərindən biri sayılır. Xalqı ilə qaynayıb qarışan aşıq, o xalqın axsaqqalına çevrilir. Aşıq Məmməd ağa cavan olmasına baxmayaraq, xalqın axsaqqalı idi. Və onun doğulub boya başa çatdığı elin, elatın, bütün zəhirli cəmatın, orada mən sadəcə hesabsız dostlarım var, hamısını öpürəm. Orada indi həvəskar oxuyanlar var ki, Hacı Şulu kişi var, Kəlbəlayı Rafiq var, Məhəmməd əmi. Bəli, bəli. Hər toyda biz onları qarşısında çox gedib, gözəl, çox gözəl ağamurat mələdi, çox gözəl. Amma hər halda, mən bir daha yaddaşı deyirim ki, icazə verin, bizə yeni qoşulan əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bir daha xoş gördüyünüz hər birinizi, vaxtınız xeyirli, gününüz aydın olsun. Bir daha yaddaşı deyirik ki, bəli, Şirvan torpağında dünyaya göz açmışdı, oradan da Azərbaycan aşıqlıq sənətinə çox dəyərli töhfələr vermiş və bu günə qədər də yaddaşlarda yaşayan və ehtiramla yad olunan Aşıq Məmməd ağa Babayevin könül dünyasına həsr etmişik bugünkü növbəti buraxılışımızı. Bəli, şeir nədən yaranır? Əzizlərimiz, şeir ilhamdan yaranır, şeir heyrətdən yaranır, şeir vəcdən yaranır, heyrətdən, vəcdən, ilhamdan yaranan Aşıq Məmməd ağanın doğrudan da bir-birindən saysız hesabsız poeziya nümunələri var. O poeziya nümunələri kitab şəklində çap olunub, hal-hazırda masamızın üzərindədir. Mən az əvvəl biz musiqiyə keçid almamışdan öncə dastan dedim. Mənim bildiyim qədərilə siz mənə belə bir ifadə işlətdiniz ki, onun yarımçıq qalan dastanı bəli. Qaldı. Səyyarə xanım, bəli. Onun bir neçə dastanı yarımçıq qaldı. Bəli, bu çox təəssüf edici olmadı ona. Bəli. Lakin bu son illərdə onun 80 illik yubileyi ilə əlaqədar olaraq bəli. Bir dastanı var idi. Belə məsləhətə gəldim professor Babaxan Niyazlıya ki, bəlkə o dastan tamamlansın. Dedi, nə deyirəm? Bu dastanı Babaxan Niyazlı yazırdı. Aşıq Məmməd ağanın yaxın dostu olub. Öz şiirlərindən də istifadə edilmək şərtidir. Qardaş deyə müraciət edir. Yəni onun fikirlərinə götürməklə davamını bitirirdi. Bildirim ha, ki, sırf Aşıq Məmməd ağanın... Məzmun uyğun gəlirmi ki onda, Səmaya xanım? Sırf Aşıq Məmməd ağanın öz həyatıdır. Bəli. Ona görə də dastan artıq hazırdır, çapa verilib. Yəqin ki, bu günlərdə ustad sənətkarlarımız tərəfindən tamaşaçılara çatdırılır. Çox gözəl. Ümumiyyətlə, bu bir həqiqət ki, Aşıq Məmməd ağa, bəli, buyurun.